Cocuq Mərcanlıda heyvanların cins tərkibi yaxşılaşdırılacaq. Artıq bu istiqamətdə işlərə start verilib. Nəticələrin də uğurlu olacağı proqnozlaşdırılır. Digər bölgələrlə yanaşı Cocuq Mərcanlıda da iri və xırdabuynuzda heyvandarlığı inkişaf etdirmək vacib məsələ hesab olunur. Bu məqsədlə Cocuq Mərcanlıda 200 baş iri buynuzlu heyvanın cins tərkibinin dəyişdirilməsi üçün süni mayalanma aparılacaq. Nəzərdə tuturuq ki, 200 doza buğa toxumlarını da, yüksək məhsulda genetik potensialı olan buğa toxumlarını da bizim Cocuq Mərcanında yerləşən fermerlərimizə təqdim edəcək və burada statistik məlumata görə 120 baş iri buynuzlu heyvan saxlanılır və biz 200 başa kimi bu heyvanı maylandıra biləcək buğa toxumlarını bizim fermerlərimizə təqdim edəcək. Heyvanların cins tərkibinin dəyişdirilməsində məqsəd ət və süd istehsalının artırılmasıdır. Bugün ətli cinsi olan Avropada tanınmış Şaroli Aberdeen Angus cinsinin toxumları var. Bugün buraya Simmental cinsinin toxumları biz gətirmişik, Şivit cinsinin toxumlarını gətirmişik. Ya bu da artıq baxıram ki, fermer, sahibkar, iri və xırdabuynuzlu heyvanlarla məşğul olan insanlara bu dövlətimiz adına da böyük bir dəstəkdir. Bu da gələcəkdə ətli südlü istiqamətində Cocuq Mərcanında heyvandarlığın inkişafı deməkdir. Təsərrüfatlarda mövcud olan heyvanlardan qan analizi alınaraq laboratoriyaya göndərilib. Malqaranın vaksinlənməsi işləri də görülüb. Burada saxlanılan heyvanlar arasında, iri buynuzlu heyvanlar arasında qara yara xəstəliyinə qarşı və eyni zamanda itlər, sahibli itlər arasında quduzluq xəstəliyinə qarşı profilaktik peyvəndləmə işləri aparırıq. Cocuq Mərcanlı kəndində də epizotik sabitliyin qorunub saxlanılması, əhalinin saxladığı malqara arasında infeksion xəstəliklərə qarşı ciddi mübarizə tədbirləri aparmaqdır. Heyvanların bəslənməsinin düzgün aparılması üçün fermerlərə tövsiyələr də verilib. Mirələkbər Hüseynov, Nərmin İbrahimova, Cəbrayıl.